Zərif məlikənin içində çox böyük yüklər daşınır. Xaricdən zərif, incə görünürəm. Bir kişinin görmədiyi qədər yük var çinimdə. Milli Nöqtəz bizim mediaya istinadən bildirir ki, bu sözləri xalq artisti Məlikə Əsədova qonaq olduğu Xəzərin sahilində verilişində deyib. Aktrisa çətin həyatından və təkbaşına böyütdüyü qızı Gülərdən söz açıb. Həyatı gözəlləşdirən də, çirkinləşdirən də insandır. Elə zamanaya gəlmişik ki, insanlardan nələr görürük. Çox çətindir. Tək başıma Allahıma güvənirək, əlim Allahda yerdə isə zirəhli paltarımı geyinib övladımı qoruyuram. Mən qoruyuram, böyük-böyük danışmayım. Evimdə də deyirəm, qanun qanundur. Yalanı sevmirəm, kimisə haqqında qeybət etmirəm. Niyə bir insan haqqında pis danışım? Elə yaxşı xüsusiyyətləri danışaram da, mənim hamının problemindən çox böyük problemim var. Niyə danışım bunu? Gedib onu özüm həll edəcəm.